Salam uşaqlar. Bu gün biz sizinlə Azərbaycan dilinə aid testlər edəcəyik. 1-ci sualda deyilir ki, hansı cümlədə say işlənib? Burada sayçı ilə olan cümləni tapacağıq. Gəlin tapaq. Uşaqlar, burada bizim doğru cavabımız B variantıdır. Söhbətimizə xeyil adam qoşulmuşdur. Yəni adamın sayını, miqdarını deyil. Xeyil adam. Yəni qeyri-müəyyən saydır. Hansı cərgədə arxaiq sözlər müasir dilimizdə başqa məna daşılanır? Burda doğru cavabımız arıvədəldir. Çünki arıvədəli həm keçmişdə, həm də indiki dövrümüzdə də işlənir. Keçmişdə arı təmiz mənasını verir, indikidə isə həqaret mənasını. Dəli isə keçmişdə igid mənasını verir, indiki dövrdə isə dəli əqli cəhətdən zəif insanın mənasını verir. Düzdür. Hansı saylardan sonra gələn isimlər həmişə təktdir? Gəlin buna baxaq. Uşaqlar, burada isə bizim doğru cavabımız ən sonuncu, yəni E variantıdır. E variantda xeyli, az, bir qədərdən sonra gələn isimlər mütləq təktdə olmalıdır. Məsələn, xeyli uşaq, bir qədər yemək, az uşaq. Yəni cavabımız sonuncu variantdır, E variantı. S elf hərfdadır. Bir sıra məsələlər, bir çox adamlar, xeyirli kitab, 7 dəftərlər, 2 cütcora. Uşaqlar, burada isə bizim cavabımız D variantı 7 dəftərlərdir. Çünki miqdar sayılandan sonra heç vaxt cəmdə olan isim gəlməməlidir. Yalnız təkdə gəlməlidir. Düz. Ümumi şləkliyi nitmiş və cüməmdə qarşılığı olmayan sözü müəyyən edin. Əsrüç, aytmaq, sayru, feodal, güz. Gəlin buna baxaq. Uşaqlar, burada isə bizim cavabımız feodaldır. Çünki əsrükün indiki də daha doğrusu əsrükün mənası var. Onun mənası sərxoş deməkdir. Daha sonra aytmağın da mənası var, söyləmək deməkdir. Sayrunun da mənası var. Xəstə deməkdir. Güzün də mənası payız deməkdir. Amma feodalın, yəni bu güz, əsrük, aytmaq, sayru və güz əmişliklərini itirmiş arxayizm sözlərdir. Amma feodalın isə indiki dövrdə qarşılığı yoxdur. Düzdür. Birə düzəltmə, qeyirməyə miqdar sayılır. Gəlin buna baxaq. Uşaqlar, burada isə bizim cavabımız yüzlərlədir. Çünki milyonçu isimdir. Yüz minlərlə mürəkkəbdir. Dəfələrlə zərfdir. Xeyli isə sadədir. Bura doğru cavabımız yüzlərlədir. Düzdür. Mənsubiyyət çəkilən mürəkkəb sifətə məyyəndir. Gəlin buna baxaq. Uşaqlar, burada isə bizim cavabımız ölkələr arasıdır. Çünki burada ölkələr arası sifətdir, sifətdir və ölkələrin arası. Burada arası sözdə mənsubiyyət şəkilçisidir. Şey doğru cavabımız ölkələr arasıdır. Sifət hansı cümlədədir? Gəlin bunlara baxaq. Uşaqlar, burada isə bizim doğru cavabımız, doğruya zəval yoxdur. A variantında boşqa piston üstündədir, burada yoxdur. Çox keçmədi ki, dağlarda uçqun başladı. Burada da yoxdur. Daşlıq uzaqdan aydın görünürdü. Burada da yoxdur. Gözəllik onun qismətidir. Burada da yoxdur. Amma burada doğruya zaval yoxdur. Uşaqlar, burada doğruya sözdür, sifətdir. Amma bəziləriniz elə bilərsiz ki, doğruya isimdir. Amma o isimləşmiş sifətdir. O isimləşsə də öz xüsusiyyətlərini, e, ismi xüsusiyyətlərini qəbul edib özü sifət kimi qalacaqdır. Düzdür. Nomanətə ismin hansı halında olan söz yoxdur? Əlimə bir açar verib ki, dövlət daşdan da görfədlər çıxarara. Əlbətt. Uşaqlar, burada baxaq ə, çıxışlıq halda olan söz var? Bəli var, daşdan. Yönlük halda olan söz varmı? Bəli, əlimə. Adlıq halda olan söz dövlətdir. Yiyəlik halda olan söz yoxdur. Amma təsirlik halda olan əlimə bir açarı. Yəni qeyirməyən təsirlik haldadır. Açarı verib ki, Dövlət daşdan da göfərlər çıxarır. Burada doğru cavabımız yiyəlikdir. O dünənki hadisənə bizə danışmadı cümləsində feilə aid doğru fikir hansıdır? Gəlin bax. Uşaqlar, burada isə bizim cavabımız vurğusuz sonəcə düşmür. Uşaqlar, bu təsirsiz fel deyil, təsirli feldir danışmadı sözü. İdi hissəciyi işlənmişdir, xeyr, işdənməyib. Quruluşca düzəltmə feldir, xeyr. Quruluşca düzəltmə fel deyil. Əməliyyat içində işləyib. Xeyr. Bura doğru cavabımız vurğu sonəcəyə düşmürdü. Uşaqlar gəlin ayıraq. Danışmadır, daneşmədə, danışmadə, danışmadə. Burda işə düşür, vurğu işə düşür, ona görə də doğru cavabımız sonəcəyə düşmür. Sözlərdən birinin hansı aldə işləndiyini dəqiq söyləmək mümkündür. Gəlin baxaq. Uşaqlar, burada isə bizim cavabımız könlündür. Çünki şəkilin, cismin, fəslin, ismin bunlar həm hal, həm də mənsubiyyət şəkilçisi artırdıqda yazılışında və tələffüzündə ikinci hecedəki qapalı sait düşür. Amma könül sözündə isə yalnız mənsubiyyət şəkilçisi artırdıqda ikinci hecedədakı sait düşür. Düzdür. İsim nə zaman qrammatik mənasını dəyişə bilər? Gəlin baxaq. Uşaqlar, burada isə bizim doğru cavabımız sıf şəkilçisini qəbul etdikdə, yəni C variantıdır. Hallandıqda hələ də isim kimi qalır. Cəm şəkilçisi qəbul etdikdə də isim kimi qalır. Xəbərli şəkilçisi qəbul etdikdə fikirləşə bilərik ki, o felə çevilməcə, o uşaqdır. Amma o felə çevrilsə də, yəni feylləşib, o fel läksə də öz qrammatik mənasını saxlayıb isim olur. Mənsubiyyət şəkilçisi qəbul etdikdə də isim olur amma sus şəkilçisini qəbul etdikdə sifətə çevrilir. Məsələncə bilik sözü isimdir. Siz siz sus şəkilçisini artırdıqda biliksiz. Yəni sifəti düzəltmək olar. Uşaqlar, kanalıma abunə olmağı və like etməyi unutmayın. Kanalıma abunə olun ki, bu cür videoların ardı gəlsin və kanalı paylaşmağı unutmayın.